Mən çox şadam ki, Bəhram Nəsibov kimi xalqımızın, elimizin fəxri olan, bizim mənəvi dünyamızın zənginləşməsində böyük rol olan, əhəmiyyət daşıyan və hər şeydən qabaq özü bir gözəl insan olan, yaradıcı bir insan olan Bəhram Nəsibovun yadigarı məndən qarşı-qarşıya oturubdur. Bəhram Nəsibovu mən necə təsəvvür eləyirəm? Ümumi mənada Bəhram Nəsibov xalqımızın mənəvi dünyasının, onun musiqi zövqünün formalaşmasında böyük rolu olan, əhəmiyyət daşıyan, onun təşkilatçılığı, qabiliyyəti, onun yaradıcılıq istedadı bu xalqın hamısının qanına hopmuş bir insandır. Bəhram Nəsibov bizim cavanlıq dostumuzdur. Biz o vaxt Araz qəzeti redaksiyasında işləyirdik. Məcnun Namazaliyev, mən və qeyriləri. Bəhram Nəsibov Bakıda gələrdi. Biz onu televizyonda görərdik. O tar çalırdı, sonra da gitara çalırdı. Və onun mahnıları olanda biz fəxr edirdik ki, Bəhram Nəsibov Füzulidəndir. Bizim torpaqda yetişib. Bu gözəl torpaq nə qədər Bəhram Nəsibov kimi onun timsalında və qeyrilərinin timsalında gözəl musiqiçilər, alimlər, görkəmli şəxslər yetirmişdi. Onlardan biri də Bəhram Nəsibovdur deyin. Mən ona çox böyük rəğbətlə yanaşırdım. Yaradıcı insan olduğu üçün yanaşırdım. Həm də çox səmimi bir dostudur. O qədər səmimi bir insandır ki, Bakıdan gələrdi və bizi tapardı. Elə bir nə onun bizə ehtiyacı vardı, amma bizim ona ehtiyacımız vardı ki, o bizim mənəvi dünyamıza nəyisə bir yenilik gətirirdi. Amma Bəhram Nəsibov bizi gəlib axtarıb tapırdı. Ona görə də biz onu çox istəyirdik və onunla günümüzü, günlərimizi mi keçirməyimizə çox şad olurduq. Mənim xatirəmdə o gözəl insanın, o gözəl çöhrəsi, olduğu kimi görünən bir insan, olduğu kimi görünən gözəl mənəviyyatdır, yüksək mənəviyyatdır. Böyük şəxsiyyət olan Bəhram Nəsibovun yubiley günlərində mən çox şad olmuşam. Çox təəssüf ki, bəzi işlərdə baş verdi və mən iştirak eləyə bilmədim. Amma Bəhram Nəsibovla bağlı bütün gözəlliklərin iştirakçısı olmaq istəyirəm. Çünki o ona layiq adamdır. İndi müasir dövrdə bəziləri, mən deməzdim dövlətimiz, bəziləri belə yaradıcı, gözəl insan, yaradıcılıq qabiliyyətinə, potensialına malik olan, diapazonuna malik olan bir insan haqqında o qədər də haqlı mövqedə deyillər və o əsl həqiqət, özünü, əsl həqiqəti, həqiqət olan, özünə olan, ləyaqəti olan adını hələlik almayıbdır. Amma ona baxmayaraq Bəhram Nəsibov mahnılarını oxuyub, bugün xalq artisti alanlar, dövlət mükafatı alanlar, saysız-hesabsızdırlar. Amma Bəhram Nəsibovun mahnılarını oxuyub alıblar. Onun musiqi zövqünü, onun təravətini, onun səsindən, onun yaradıcılığından ilham alıb, oxuyub o adları alıblar və yaxud da hərəkət eləyiblər. Amma Bəhram Nəsibov onların həmişə bir tacı kimi baş üstündə durubdur. Onun yaradıcılığı onlar üçün bir yol olubdur, bir yaxşı hədiyyə olubdur. Xalqımız üçün də, musiqi zövqümüz üçün də, mədəniyyətimiz, mənəviyyatımız üçün də böyük o əhəmiyyət kəsb eləyib. Amma çox təəssüf ki, Bəhram Nəsibov hələlik o ada layiq görülməyibdir. Amma çox arzulayardıq ki, Bəhram Nəsibov özünə layiq bir adı alsın. Amma əsl mənada mən tam səmimiyyətlə demək istəyirəm ki, Bəhram Nəsibov xalqın adını çox şərəflə daşıyır. Hamımızın qəlbindədir və heç vaxt biz onu unutmayacağıq.